Azərbaycandan gedəcəm. Rəqqasi Oksana Azərbaycanı tərk edir. Gelirəm inşallah. Görəsən niyə? Onu buralardan baş götürüb getməyə nə vadar edir? Elə bilməsinlər ki, mən gedirəm və mənim yerim boş qalır burada. Oturub məndən, mənim həyatımdan, yaradıcılığımdan maraqlanmaqdansa, öz üzərində işləsinlər, ilk növbədə özlərin görsünlər, sonra isə tamaşaçı görər inşallah. Hətta bir neçə mən ağzımı açandan ki, mən harasa gedirəm və haradasa mənə təklif gəlir. İnanırsınız ki, elə adamlar var ki, vallıq düşürlər, nə bilim, belə də çox mənim həyat və yaradıcılıq həyatım onları maraqlandırır. Düşmən də deyə bilmərəm, çünki mən onların düşmən gözündən baxmıram, vallıq, baxmıram. Sadəcə, heç Sapernik kimi, rəqib kimi də baxmıram onları, düşmən gözündən də baxmıram, sadəcə insana paxıllıq edirlər də, so. Məlumunuz olsun ki, Oksana Hindistana üst tutacaq. O, Bollywoodda məşhur hindi ulduzları ilə bir səhnəni paylaşacaq. Tunis Media Pictures filmlər mənə gəldi bir təklif ki, mənə onlar yəni hind filmlərində çəkmək istəyərdilər. Red Chili Entertainment çox yüksək bir productiondur Hindistanda, hətta Hindistanda da yox, onların filialları bir neçə ölkələrdə də var, Amerikada da var və oradan da mənə gəldi, onlarla da mən fikrim var ki, işləmək. Hələ filmlərin mövzusunu bilmirəm, yəni çünki o boyda ssenari mənə göndərə bilməzlər, bəlli deyil partnerlar, amma mənim müqaviləmdə yazılıb ki, mən hətta həm baş rollarda çəkiləcəm filmləri, həm vtorastipendi rollarında çəkiləcəm, həm də ki, tansor rollarında, yəni ki, tansor rollarında çəkiləcəm. Deyərdim ki, bu mənim çox böyük arzumdur ki, mənimlə bir rolda mən, daha doğrusu bir rolda Şakruh Xanla çəkilib, Amitabh Bachchanla, Hrithik Roshanla, Arjun Rampal, Salman Xanla çəkilib. 19 ildir mən hind filmlərinə baxa-baxa arzulamışam ki, orada olun, məsələn, hansısa bir aktrisa rolunu oynayayım, yəni o yerində və bu mənə çox böyük hədsiz dərəcədə, yəni deyim ki, belə şans düşüb mənim əlimə. Amma elə bilməyin ki, arzuları gerçəkləşən Oksana hind rejissorlarının bütün şərtləri ilə razılaşacaq. Düzdür, onun da öz şərtləri var, hələ üstəlik kaprizləri də. Dublyajım olsun təbii ki, orada belə bir müqavilədə, qalaçıqada qoymuşam ki, təklifimi götürüblər. Mənə hər tərəfli necə dəstək olurlar, yəni maddi cəhətdən demək istəyərdim, yəni bilet pulu verilə, bilet alırlar, yəni orada ev şəraiti mənə üçün yaradırlar, hətta mənim sürücümdə olacaq orada, yəni ondan da əlavə təbii ki, filmlərdən gələn qonorar mənə gələcək. Oksana həm ziyarət, həm ticarət edib Hindistana getmişkən təhsil almağı da fikirləşir. Fürsəti istifadə edib Hindistanda olarkən mən rəqs məktəbinə istəyirəm daha da yüksələşdirib öz rəqslərimi və texniki cəhətdən, professional cəhətdən orada bir məktəbə gedim və daha da yüksələşdirib və onunla da inşallah gələcəm məlkəm də bir konsert proqramı ilə və yaxud nəyənəsə Azərbaycanda və yaxud ayrı bir ölkələrdə istəyərdim belə fəaliyyət. Həm rəqs etməyi, həm də aktrisalığı öyrənəcəyini deyən Oksana da digərləri kimi iddialar irəli sürdü. Danışmağa nə var ki, filmə çəkilirəm deyənlərimiz də, təhsil alacam söyləyənlərimiz də çox olsa da, sonradan onlardan səs soraq çıxmayıb. Görək, Oksana nə edəcək? Çox xahiş edirəm ki, mənə dəstək olun, məni unutmayın.